Avropa Parlamenti Azərbaycana qarşı təcili sanksiyaların tətbiq edilməsi üçün Avropa İttifaqının xarici siyasət, təhlükəsizlik və müdafiə siyasəti ilə bağlı iki qətnamə qəbul edib. Publikasiya istinadən xəbər verir ki, hər iki qətnamə Avropa İttifaqını Azərbaycana qarşı bir sıra addımlar atmağa çağırır. Qətnamədə deyilir, Azərbaycana qarşı sanksiyalar tətbiq edilsin və strateji enerji tərəfdaşlığı üzrə anlaşma memorandumu ləğv olunsun. Azərbaycanın Ermənistana qarşı hərbi təcavüzü halında Azərbaycanın siyasi və hərbi rəhbərliyinə qarşı məqsədyönlü və fərdi sanksiyalar tətbiq etməyə neft və qaz ixalını dayandırmağa hazır olun. Avropa İttifaqının Ermənistandakı missiyasının mandatını gücləndirin, missiyanın sayını artırın, müddətini uzadın və Türkiyə ilə sərhəddə müşahidəçilər yerləşdirin. Azərbaycanla yeni tərəfdaşlıq sazişi üzrə danışıqlar dayandırılsın. Bu çağırışlar göstərir ki, qətnamə əslində Azərbaycanla bağlı yox, Ermənistanın müdafiə edilməsi ilə bağlıdır və aydındır ki, belə bir qərarın qəbulunun arxasında Avropa Parlamentindəki erməni lobbisi dayanır.